Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün seçim talk show-sunda çox maraqlı bir mövzunu sizin diqqətinizə təqdim edəcəyik. Bəli, xeyriyyəçilik fəlsəfəsi, xeyriyyəçilik ənənəsi və xeyriyyəçilik missiyası. Ümumiyyətlə, xeyriyyəçilik, xeyirxahlıq, böyüklükdür, nəcibliqdir, alicənablıqdır, humanistlikdir, mərhəmətdir. Nə qədər desək azdır. Əlbəttə ki, bu mənəvi ali dəyərləri özündə birləşdirən şəxslər necə dəyərləndirilməlidir? Düşünürəm ki, mövzu kifayət qədər hər kəsin incəliklə, həssaslıqla dinləyə biləcəyi bir mövzudur və xeyriyyəçilik ümumiyyətlə bu ənənələrin daşınması, günümüzə gəlib çıxması, Azərbaycan xalqının, toplumunun tarixi bu baxımdan o qədər zəngindir ki, düşünürəm ki, bugün bizim bura studiyaya dəvət etdiyimiz müsahiblərimizin, qonaqlarımızın da bununla bağlı deməyə kifayət qədər fikirləri var və beləliklə mövzunun diskussiyasına keçməsindən öncə ənənəmizə uyğun olaraq proqramımızın müsahiblərini sizlərin diqqətinizə təqdim etmək istəyirəm. Onları sizə bir daha yaxından tanıtmaq istəyirəm. Tanınmış yazıçı Şərif Ağayar, Millət vəkili Sona Əliyeva, Bakı Dövlət Universitetinin kafedra müdürü, hüquq elmlər doktoru professor Məhəbbət Dəmirçiyeva və Odlar Yurdu Gənclər İctimai Birliyinin sədri Nigar Ələsgərova. Xoş gəlmişsiniz, hər birinizi salamlayıram. Bilirsiniz ki, zamanımızda vaxt çox dəyərlidir. Zamana qənaət edərək birbaşa sözü sizə vermək istəyirəm. Əslində qeyd etdim, xeyriyyəçilik missiyası, xeyriyyəçilik fəlsəfəsi və xeyriyyəçilik ənənələri. İlk öncə istərdim ki, xeyriyyəçilik fəlsəfəsini bir balaca da tamaşaçılarımız üçün, bizi izləyən insanlarımız üçün bir az da açıqlayaq, geniş formada şərh edək. Xeyriyyəçilik fəlsəfəsi deyərkən nələr nəzərdə tutulur? Buyurun, Şərif müəllim. Mənim düşüncəmə görə şərqdə, biz indi əsasən şərq ölkəsi sayılırıq da, şərqdə məsələn Nizami Gəncəvinin yazdığında da bunlar var. Yəni, ədalətli olmaq, humanist olmaq bizim dinimizdə də var. Çox önəmli insani amillərdən biri sayılır. Birisi humanizm sözünün kökündə də insan var da, human sözü, yəni insan anlamındadır. Ancaq cəmiyyət biraz inkişaf edəndə xeyriyyətçiliyə modernizm dövründə, xüsusən Nietzsche fəlsəfəsindən sonra yanaşmalar biraz dəyişdi. Məsələn, müasir düşüncəli çox insanlar fikirləşir ki, cəmiyyəti qanunlar elə tənzimləməlidir ki, xeyirxahlığa və xeyriyyəçiliyə elə bir ehtiyac qalmasın. Yəni, nə zaman xeyriyyəçilik cəmiyyətdə aktivləşir, yəni buna ehtiyac yarananda. Tutaq ki, bir insanın müalicəyə ehtiyacı var, bir insanın haqqının təmin olunmasına ehtiyacı var, bir insanın tutaq ki, əzilir onun müdafiəsinə ehtiyacı var. Bu zaman, yəni modern insan düşünür ki, onun arxasında qanunlar dayanmalıdır. Cəmiyyət yox, axsaqqallıq institutu yox, mərdlik yox, din yox, onu qanunla tənzimləməlidir, onun bütün ən ağır situasiyalarda. Mən elə gəlir, şərq ölkələrində bu məsələlər, belə deyək, demokratik cəmiyyət o dövrdə heç mümkün də deyildi. Olmadığı üçün insanların hüquq və azadlıqlarının qanunla tənzim olunması proseduru olmadığı üçün bu ənənələr yaranmışdı. Və təbii ki, böyük ənənələr idi. Bu cür dəyərlər, bu qanuni dəyərlər işləməyən yerlərdə məhz bu insani amillər çox vacib. Aydındır, təşəkkür edirəm. Məhbət xanım, buyurun. Qeyd etdiyim kimi, Azərbaycan xalqının xeyriyyəçilik ənənələrindən danışmağa kifayət qədər, qürurla danışmağa kifayət qədər sözü var. Kifayət qədər qürurla danışmağa sözümüz var. Hörmətli yazarımızın sözü də mənim üçün bir yenilik oldu. Deyir ki, qanunların işləmə mexanizmi tamamilə təmin edilərsə, o xeyriyyəçiliyə heç ehtiyac qalmaz və qədim vaxtlarda bu qanunlar olmadığı üçün və eyni zamanda olsa belə işləmə mexanizmi düzgün tətbiq edilmədiyi üçün xeyriyyəçilik adında bir institut, bir fəlsəfə yaranmışdı. Mən tamam başqa cür, mənim subyektiv fikrimdir, başqa cür fikirləşirəm. Xeyriyyəçiliyin olması üçün biz oradan başlamaq, İslam dini özü xeyriyyəçi deməkdir. Bütün Türk dünyası İslam dininə xeyriyyəçi kimi baxır. Gəlin götürək, məsələn, Türkiyənin müəyyən adət-ənənələri var ki, mütləq o bayramlarda kimlərəsə yardım etmək üçün çoxlu reklamlar gedir. Xeyriyyəçi olmaq üçün təkcə qanunlarımızın pozulması gərəkmir. Bir də mən bir şey, yenə subyektiv fikrimdir, fikirləşmirəm ki, kimisə maddi vəziyyəti yaxşıdırsa, o kiməsə xeyriyyəçi bir işlər görməlidir. Hər kəs oturduğu yerdə
Mətənət xanım veriliş aparırsa, siz yazırsınızsa, mən cəmiyyətin uşaqlarına dərs deyirəmsə, xanım gənclərə başına yığıb bir yaxşı iş görürsə, çox hörmətli millət vəkilimiz xalqın qayğısına qalırsa, bayaq dediyi kimi gecə gəlib səhər tezdən hesab edir ki, bunun vəzifəsidir, gəlib bu verilişdə iştirak eləməlidir. Hər birimiz öz üzərimizə düşən vəzifəmizi vicdanla, ədalətlə, insana məxsus olan adam kimi yerinə yetirməliyiksə, bunun özü də xeyriyyəçilik missiyasının, fəlsəfəsinin həyata keçirilməsinin bir formasıdır. Azərbaycan Respublikasında mən bir vaxt 2008-ci il Viyana'da, Avstriyada olarkən də bu çıxışımı demişdim. Dünyanın heç bir millətinə bənzəməyən müsəlman, xristiyan, pravoslav olmasının asılı olmayaraq, o qədər istiqanlılıq var ki bu xalqda, heç kəs onlara bənzəmir. O qədər istiqanlılıq olan bir xalqıyıq, amma bir şey təəssüf edirəm ki, getdikcə bunlar azalmağa başlayır və bu bizim mentalitetimizə dəyən ən böyük zərbələrdən biridir. Hesab edirəm ki, o xeyriyyəçiliyi əlimizdə saxlamaq, bizim adətlərimizi qorumaq, keçmişimizi və gələcəyimizə bugünümüzə olan böyük hörmətlərdən ibarətdir. Bir müəllimin xeyriyyəçilik vəzifəsi nədən ibarət olar? Tələbəsini dinləsin, onun qayğısına qalsın, onun problemlərinə yaxından daxil olsun və bunu danışmaq üçün də ən azından ictimaiyyətin içində söz demək haqqı olsun. Burada keçmişimizdən, Qurandan, eyni zamanda Azərbaycan xalqının belə deyək, milli dəyərlərindən biri kimi xeyriyyəçilikdən sözü açıldı. Əlbəttə ki, Azərbaycan xalqı ümumiyyətlə tarixən çox zəngin milli mənəvi dəyərlərə sahib olub və mən düşünürəm ki, Azərbaycanda bu milli mənəvi dəyərlər bugün də kifayət qədər yaxşı bir formada qorunur və bunun, mən deyərdim ki, Azərbaycanda himayədarları da var, bu milli mənəvi dəyərlərin qorunmasında rol oynayan insanlar var və müasir Azərbaycanda deyərdim ki, xeyriyyəçilik əksinə son zamanlar canlanmağa başlayıb, bilirsiniz. Mən deyərdim ki, hətta özünün intibah dövrünü yaşayır və mən düşünürəm ki, bu əsasən Mehriban xanım Əliyevanın fəaliyyəti ilə bağlıdır. Çünki 2004-cü ildə Heydər Əliyev fondu qurulanda məhz o şüarla yola çıxmışdılar ki, xalqa xidmət və ehtiyacı köməyə olan insanlara qayğı göstərmək Heydər Əliyev fondunun missiyası kimi belə deyək, ortaya qoyulmuşdur və əlbəttə ki, bu missiyanı layiqincə yerinə yetirən Mehriban Əliyeva və onun komandası kifayət qədər Azərbaycanda böyük işlərə deməli, imza atıblar və onların bütün sahələrdə gördüyü işlərdir. Mən deyərdim ki, təhsil, səhiyyə, eyni zamanda elm, mədəniyyət, incəsənət və hətta fərdi şəkildə qayğı ehtiyacı olan insanlara belə deyək də qayğı göstərmək, himayə almaq, qocalara, qaçqınlara, köçkünlərə, xəstə uşaqlara deməli qayğı göstərmək Mehriban Əliyevanın təcəssümündə deməli Heydər Əliyev fondunun təşkilatçılığı ilə baş tuturdu və əlbəttə ki özlüyündə Azərbaycanda yeni bir mən deyərdim ki dalğanın gətirib çıxarılmasına təkan verdi və biz bugün baxsaq Azərbaycan gənclərə əsasən də nə qədər aktuallaşıblar, uşaq evlərinə gedirlər, qocalar evlərinə gedirlər, eyni zamanda sığınacaqlara baş çəkirlər, maddi belə deyək, yardımlar edirlər, eyni zamanda həmçinin deməli, oradakı insanların həyat şəraitindən da tanış olurlar, onlara mənəvi dəstək olurlar. Bunların hamısı onu göstərir ki, Azərbaycan xalqı heç də mənəvi dəyərlərin modernizasiyaya baxmayaraq itirməyib və mən inanıram ki, Azərbaycan gəncləri bu yöndə daha yaxşı yol alıb. Ümumiyyətcə, bir fikri səsləndirmək istəyirəm. Sokrat deyirdi ki, xeyirxahlıq nəcib və alicənab insanlara məxsus olan keyfiyyətdir və eyni zamanda həm də onu deyirdi ki, xeyirxahlığı dərk etmək, bu fəaliyyətə başlamağı dərk etmək, bu fəaliyyətə başlamaq istiqamətində ilk addımdır və yazarımız bir fikir səsləndirdi qanunlarla bağlı. Ancaq Aristotel deyirdi ki, dövlət cəmiyyəti xeyirxahlıq etməyə məcbur etməlidir. Çünki bu, cəmiyyətin formalaşmasına, insanların daha məsuliyyətli olmasına rəvac yaradır. Ümumilikdə mən düşünürəm ki, xeyirxahlıq cəmiyyətin sosio-mədəni inkişafından, mədəni tərəqqisindən çox asılıdır və Azərbaycan cəmiyyəti bir, deməli, xeyirxahlıq ənənəsinə malik bir cəmiyyətdir. Bu, ötən dövrlərdən də təbii ki, görünür, hal-hazırda da hörmətli millət vəkilimiz qeyd etdi. Mehriban xanımın simasında bunu görmək mümkündür. Ümumiyyətcə, xeyriyyəçilik müxtəlif istiqamətlərdə ola bilər. Vacib deyil ki, bu qanunla tənzimlənən və yaxud digər sahələrdə olsun. Ümumiyyətcə,
qruplara bölmüyorlar xeyriyyəçiliyi. İnsanlar var ki, intellektual xeyriyyəçiliklə məşğullar. Hürmətli müəlliməmiz burada qeyd etdi. Eyni zamanda da fiziki olaraq kiməsə, qayğıya, sevgiyə, kiçik bir kömək ehtiyacı olan insanlara xeyirxahlıq etməkdir. Və çox vacib bir məqam var ki, insanlar bir-birlərinə xeyirxahlıq etdiyi müddətcə bu cəmiyyətin ümumiyyətcə bu havasının psixoloji durumunun yaxşılaşmasına xidmət edir. Gəlin təsəvvür edək ki, bir insan çətin çıxılmaz bir vəziyyətdədir və ona cəmiyyətdən kömək gəldiyi anda nə baş verir? O da insanlara qarşı sevgi formalaşır onda. Təşəkkür edirəm. Əslində çox maraqlı bir məqamı yetişdirdiniz. Burada hər bir həm söhbətimiz qeyd etdi, Mehriban xanım Əliyevanın xidmətlərini vurğuladı. Təbii ki, birinci vitse prezidentin bu sahədəki xidmətləri danılmazdır. Əlbəttə ki, Mehriban xanım əslində son 10 ildə, 15 ildəki fəaliyyəti gələcək nəsillər üçün də düşünürəm ki, xeyriyyəçilik aspektindən artıq konkret konturlar çizibdir. Buna da, bax bu məsələ üzərində ayrıca dayanacaq, amma Nigar xanım qeyd etdiyi bir məqam var. Şərif müəllim, professor, millət vəkili, hamınızın fikriniz maraqlıdır bizi dinləyənlər üçün. Cəmiyyətimiz nə qədər humanistdir? Yəni, bir fərd olaraq, birinci vitse prezident, aydın məsələ, Heydər Əliyev fondunun rəhbəri olaraq çox böyük işlərə, ilklərə imza atıb. Bu, başqa bir məsələ. Və yaxud da ki, tariximizə də nəzər getirsək, Hacı Zeynəbdin Tağıyevlərimiz, Murtuza Muxtarovlarımız, təbii ki, qürurla danışmaq kifayət qədər bizim isimlərin adını çəkə bilərik burada. Amma cəmiyyət özü, əgər Nigar xanım, Məhəbbət xanım qeyd etdiyi kimi, hər kəs öz yerində xeyriyyəçiliyindən qalmamalıdır, prinsipinə yanaşsaq, cəmiyyət nə dərəcədə bu baxımdan Bir qısa bir şey deyim ki, Aristotelin və Sokratın fikirlərini inkar eləmir mənim dediyim. Mən diqqət elədisə dedim ki, şərqdə, eyni zamanda qərqdə demokratiya anlayışına qədər bu çox öndə gedən bir düşüncə idi humanizm. Modernist bir dalğa gəldi Nietzsche-nin xüsusilə təsiri ilə belə qanaata gəlindi ki, bu məsələlər qanunlarla tənzimlənməlidir, xeyriyyəçilik olmasın demədilər. Yəni, xeyriyyəçiliyə ehtiyac olmayan cəmiyyət qurulsun. Və maraqlı nədir? Postmodernist cəmiyyət artıq bu cür bəzi insani dəyərləri başladı ələ salmağa, onlara ironiya eləməyə. Mən Azərbaycanda yox, dünyada gedən prosesi deyirəm. Postmodernist epoxa başladı xeyirxahlığı, insanlıqla bağlı bəzi şeyləri ələ salmağa ki, yəni bunlar əslində biraz da ciddi deyil, arxasında başqa məqsədlər var və s. və s. Dünyada bu proses getdi. Ancaq indi məsələ necədir? Dünyada metamodernizm deyilə bir epoxa elan olunub, artıq 2010-cu ildən bəri nəzəriyyəsi işlənib və bu nəzəriyyə nədən ibarətdir? İnsanlığın ali dəyərləri ilə bağlı bütün şübhələri silir və ən azı bir tərəddüd məqamı yaradır ki, biz bunlara bəlkə yenidən qayıdaq. Yəni, dünya artıq bu texnoloji inkişaf gəlib elə bir həddə çatıb ki, bayaq millət vəkilimiz də qeyd elədi. Yəni, bəzən bu təhlükə ilə üz-üzə olur bu texniki irəliləyiş, insanlarda bu məsələlərin azalması, dünyada bu proses gedir. Yəni, mən onu qeyd eləmək istədim, sadəcə vaxt qısa olduğu üçün tamam əhatəli danışa bilmədim. O ki, qaldı Azərbaycana bizim xeyriyyəçiliyə həmişə ehtiyacımız olub və bugün də var. Çünki cəmiyyətimizdə çoxsaylı problemlər var, gənc ölkəyik, müharibəyə cəlb olunmuşuq, ağır durumda olan ailələr var, qaçqınlarımız var və s. və s. Məndən yaxşı bilirsiniz və tamaşaçılar da gözəl bilir və nəhayət gələk hörmətli aparacımızın sualına. Bizim bu yaxınlarda bir dostumuzun qəflətən bir az pula ehtiyacı oldu, hətta onu nəsə borca görə həbs eləmişdilər. Yəni, indi ad çəkmək istəmirəm, bilənlər bilir, yəni ad önəmli deyil. Mən o prosesin içində iştirak elədim və hətta imkanı olmayan yazarlara biz müraciət elədik ki, dostumuza kömək eləyək. Sizi inandırım ki, o pulun təxminən yarısı nəzərdə tutduğumuz bir gecənin içində həll olundu. Yəni, insanlar onu elədilər. Yəni, bizim cəmiyyətdə tək dinlə bağlı deyil. Bu, bizim mentalitetdə də var. Məsələn, dindar olmayan Azərbaycanlıların da içində bir xeyirxahlıq ənənələri var. Yəni, biz bu cür tanınmışıq və mənim də subyektiv fikrim bundan ibarətdir ki, ümumiyyətlə, insanlıq deyilən anlayış xeyirxahlıqla çox ciddi şəkildə bağlıdır və bunu bizə ədəbiyyat da göstərir, bizə bu böyük filmlər də göstərir, böyük şəxsiyyətlər də göstərir. Mən Nizaminin adını təsadüfi çəkmədim. Yəni, xeyir sözü əslində onun əsərinin obrazıdır və biz xeyirxahlıqdan danışırıq. Yəni, xeyir işlər və hörmətli professorumuzun fikrinə bir əlavə kimi deyim ki, mənim düşüncəmə görə, xeyirxahlıq vəzifə borcunu yerinə yetirmək deyil. Vəzifə borcunu ləyaqətlə yerinə yetirmək də deyil hətta. Xeyirxahlıq sənin fəaliyyət alanından kənarda eləyə biləcəyin yaxşılıqlardır ki, sən bu addımı eləyirsən. Yəni, eləməsən, sənə bir söz deməzlər. Hürmətli.
Məhəbbət xanım. Doğrudur. Hörmətli yazarımız orada bir ifadə işlətdi. Dedi, bu xeyriyyəçilik işlərinin bəzən arxasında başqa şeylər də gizlənir. Bir də bir xalq məsəli var Azərbaycanın. Eyni zamanda Türklər də deyir ki, yaxşılığı elə at dənizə balıq bilməsə də xalq bilər. Bəzən o xeyriyyəçilik eləyən insanlar o qədər onu reklamlaşdırır, o qədər onu gözdə nəzərə göstərir ki, insanların gözündə onu... Yox, mən məsələn, bilirsən nə edirəm? Tutaq ki, İngilislər Hindistana xeyirxahlıq adı ilə gəlmişdilər ki, sizi gözəl bir cəmiyyət verəcək, nə edəcək? Amma başqa məqsədlər var. Amma məqsədlər var idi. Yəni, mən qlobal olaraq danışıram ki... Mən bugün xeyriyyəçilik eləyənlərin də çoxunun bəzən bir xəstəyə bir şey eləmək üçün, məsələn, sosial şəbəkələr doldurur, bu qızı qucaqlayır, onun şəklini çəkdirir, bu buna filan şey eləyir. Sağ əlin verdiyini sol əl bilə bilməz. Xeyriyyəçiliyin belə bir mədəni tərəfi də var. O gizlədilməlidir. Elə şeylər var. Fikirdə də həqiqət var. Yəni sosial şəbəkədə o dediyi tendensiyanı müşahidə edirik. Elə şeylər var ki, elə şeylər də var ki, onları gizlətmək yox, əksinə ictimaiyyətləşdirmək, sosiallaşdırmaq lazımdır. Uzun müddət Nəsim bazarının yanında qan köçürmə institutu vardı. Biz tələbələrlə gedirdik orada, radioda, televizorda birdən deyirdilər, müsbət 3, mənfi 3 qrup qan lazımdır. Bilirsiniz, bu gün Azərbaycanda talasimiya xəstələrinin sayı nə qədər çoxalıbdır. Və valideynlər o qədər əziyyət çəkirdilər. Bir evdən 3 talasimiyalı xəstə olurdu. Bunlar hepatit C, hepatit B, sonra bunlar qaraciyərin üstə daim aparat gəzdirirdilər. Və bir ampula iynə 30 evro idi. Mehriban xanıma millət vəkilimiz dedi, ondan sonra bir daha xalq gördü ki, xeyriyyəçi olmaq, Hacı Zeynalabdin Tağyevin elədiklərini davam elətdirmək nə deməkdir? Gənclikdə hər biriniz görmüşsünüz, talasimiyalı xəstələr üçün nə gözəlikli bir şərait yaradılıb. Mən yaxından tanıdığım ailələr vardı ki, nə əziyyət çəkirdi o talasimiyalı xəstələrə görə. Əvvəlin hansı səviyyədə idi? Bir qısaca onu da deyək. Çox qorxun bir vəziyyət idi ki, inanırsınız, o talasimiyalı xəstələr uşaqların çoxu sonu ölürdü və o dərmanların hər birini o valideyn özü alırdı. Mənim üçün şəxsən bir alim kimi, bir auditoriyada daimi gənclərlə görüşən bir ziyalı kimi bu qeyri-adi bir xeyriyyəçilik oldu ki, nə qədər uşaqların... Valideynlərinin canı qutardı. Onların aldığı əmək haqqı ilə o inə dərmanlar üçünsə düşmürdü. Amma əlbəttə ki, Mehriban xanım fəaliyyəti bununla bitmir. Yəqin Sona xanım da əlavə edə bilər. Burada əlbəttə ki, hər kəsin özünün belə deyək də şəxsi düşüncəsi, şəxsi yanaşması var. Xeyirxahlıqla bağlı, mərhəmətlə, xeyriyyəçiliklə bağlı. Amma biz ümumilikdə Azərbaycan cəmiyyətindən danışırıqsa, mən çox ilk ona qayıtmaq istəyirəm ki, çox belə sosial çarxlar var ki, gənclər təcrübə eləyiblər və yoxlayıblar ki, nə qədər bizim cəmiyyət və köməyə ehtiyac olan insanlara kömək edir. Və o video çəkilişlərində mən baxmışam, 90%-ı insanların, belə deyək də, o ehtiyacı olan adamlara dəstək göstərir. Bu, onu göstərir ki, Azərbaycanda bu ənənə və bu dəyər itməyib. Əksinə, mən düşünürəm ki, Mehriban xanımın bu fəaliyyətinə sonra daha da insanların duyarlılığı artıb. Və belə götürəndə ümumiyyətlə biz Mehriban xanımın əgər fəaliyyətinə gəlsək, əlbəttə ki, Mehriban xanımın fəaliyyəti həddindən artıq çox şaxəli və geniş miqyaslıdır. Biz təkcə, belə deyək, Azərbaycan daxilində yox, ümumiyyətlə xaricdə onun, belə deyək, humanitar fəaliyyətini nəzərə alsaq, görərdik ki, ümumiyyətlə Mehriban xanımın fəaliyyəti daha çox ümumi bəşəri dəyərlər xidmət fonundadır. Yəni, insanlığa və bəşəriyyətə xidmət fonundadır. Ona görə ki, Mehriban xanımın fəaliyyətində Gürcüstandır, Rusiyadır, eləcə də deməli digər ölkələrdə, məsələn, mədəni tarixi abidələrin revrastasiyasıdır, eyni zamanda bilirsiniz, Luvurda deməli katakombaların Vatikanda deməli bərpası, eyni zamanda Berlin qəsrinin bərpası. Bunlar hamısı göstərir ki, bu xeyirxahlıq sadəcə şəxslərlə məhdudlaşmayıb, həm də dünyəvi dəyərlərə olan bir xeyirxahlıqdır, onların qorunub saxlanmasına xeyirxahlıqdır. Eyni zamanda mədəniyyətlərin və dinlərin qovuşmasını və əslində insanların dinindən, irqindən və cinsindən asılı olmayaraq birlikdə və ümumən bir varlığının bir belə deyək, yanaşmasıdır. Məsələn, bu Vatikanda o katakombaların revrastasiyası özü nə göstərir? O göstərir ki, bu müsəlman aləminin xristiyan, belə deyək, aləminə, xristiyan dünyasına olan bir töhfəsidir. Halbuki tarixən həmişə bu dinlər arasında nifaq salmağa, onları bir-birindən ayırmağa, hətta düşmənçiliyə gətirəcək səviyyədə, belə deyək də, tarixdə müəyyən hadisələr olub. Amma bugünkü gün Azərbaycanın, belə deyək, əslində Azərbaycan dini dövlət deyil və din konstitusiyada dövlətdən ayrıdı, amma özünün, belə deyək, əksəriyyət xalqının, böyük əksəriyyət müsəlman olmasına baxmayaraq, Azərbaycanda həm daxildə, həm də xaricdə ümumiyyətlə bütün dinlərə və
bütün dillərdən olan mədəniyyət abidələrinə, tarixi abidələrə böyük bir hörmət təcəssüm vardır. Və bilirsiniz, bu həm də mən düşünürəm ki, bəlkə də bu xaricdə yaşayan insanları, müəyyən bu, belə deyək də, vəzifədə, məqamda olan insanları düşünməyə vadar edir. Balaca bir ölkə və halbuki özünün də çox ciddi bir şəkildə problemləri var, torpaqlar işğal altındadır və buna baxmayaraq, müstəqilliyi qazanan gənc bir ölkə, buna baxmayaraq ki, bütün dünyada xeyriyyəçi institut kimi, eyni zamanda bütün, belə deyək, ümumi bəşəri dəyərlərə hörmət fonunda bunu etməsi mən düşünürəm ki, çox gözəl bir nümunədir. Təşəkkür edirəm. Nikah xanım, buyurun. Xüsusilə gənclərin arasında. Bugünkü gənclik həmin o bizim xeyriyyəçilik dəyərlərimizi daşıyıcısı rolunda çıxış edə bilirmi? Əlbəttə, mən düşünürəm ki, hətta çox layiqincə çıxış edir. Suna xanım da qeyd etdi, sosial şəbəkələrdə tez-tez bu haqda məlumatlar paylaşılır. Ümumiyyətcə, müasir Azərbaycan gənci düşünürəm ki, kifayət qədər humanistdir. Ümumiyyətcə, xeyriyyəçiliyi formalaşdırılmaq üçün cəmiyyətdə münbit şərait lazımdır və layiqli nümunələr olmalıdır. Çox şükür ki, bir cəmiyyət olaraq bu nümunələr ötən dövrdə də var idi, bugün də var və münbit şərait də odur ki, gənclər müxtəlif xeyriyyəçi, könüllü fəaliyyətlərə cəlb olunmalıdır və bir gənclə təşkilatının nümayəndəsi olaraq heç danılmazdır ki, son dövrlərdə gənclər sektorunda könüllü fəaliyyəti kifayət qədər geniş vüsət alıb. Bu, tək gənclərin təcrübə toplaması üçün deyil, tək onların layiqli vətəndaş olması istiqamətində bir addım deyil, eyni zamanda xeyirxahlıq belə deyə hissinin, xeyirxahlıq əmnələrinin yaşaması üçün də vacibdir. Haqlısınız. Bəli, və gənclər istər xüsusi sosial qayğıya ehtiyacı olan qruplarla iş istiqamətində, istər öz çevrələrində, öz cəmiyyətlərində, öz icmalarında kifayət qədər fəaldırlar və öz təşəbbüsləri ilə sevindirici hal odur ki, onlar tək icraçı yox bu prosesdə, həm də təşəbbüskardırlar və gördüklər hər hansı bir problemin həllində xeyriyyətçi şəklində çıxış etməyə həvəsdir. Çox gözəl. Əlbəttə ki, bəlli olduğu kimi bu fəlsəfə və bu fəlsəfənin daşıyıcıları hətta belə deyək də, nəsildən nəsilə ötürülməsi belə yazılarla, yazarların fəaliyyəti ilə kitablarla baş veribdir ki, hansı ki biz tariximizdən qürurla bugün danışa bilirik. Və burada çox hörmətli bizim bir yazıçımız oturubdur. Hər üç digər müsahiblərimiz də oxucu rolundadırlar, belə deyim, cəmiyyətdə fərd kimi yanaşsaq. Maraqlıdır, təbii ki, biz ağız dolusu danışırıq hamımız. Azərbaycan cəmiyyəti mükəmməl bir xeyriyyəçi missiyasını yerinə yetirən bir cəmiyyətdir. Gənclər, ayrı-ayrı fərdlər, iş adamları, birinci vitse-prezident və s. Bu nümunələrin, belə deyək də, yazarlarda əks olunması, Şərif müəllim, təbii ki, az öncə qeyd etdim, hər şey tarixdə yazılarla qalır bu baxımdan. Şübhətsiz ki, mən də həm söhbətlərimin o fikrinlə doğrudan şərikəm ki, Heydər Əliyev Fondunun çox əlaçsız insanların ümid yeri olduğunu dəfələrlə müşahidə etmişəm. Bəli, bəli, bəli. Çoxlu müraciət qeyd etməmək mümkün deyil. Bəli, bəli. Yəni insanlar, yəni hətta müraciət eləməyən belə ora son anda bir ümid kimi baxır ki, haqqım tapdanır, nəsə olur, müalicəyə ehtiyacım var və s. ora müraciət eləyəcəm. Yəni bu imic, bu şey var bu cəmiyyətdə. Bu doğrudan belədir, bu reallıqdır. O ki qaldı yazara və kitaba. Bayaq da qısaca olaraq dedim bir iki cümlə ilə. Ümumiyyətlə ədəbiyyat və yazı əlinə qələm götürmək, yəni humanizmlə bağlı məsələdir. Düzdür, humanizm ayrıca bir cərəyan da olub, yəni belə bir cərəyan da formalaşıb, insan mərkəzçi, insanlıq. Ancaq indiki bütün ədəbiyyatda və sənətdə olan bütün izmlər və istiqamətlər necəsə humanizmlə bağlı olub, yəni insan mərkəzçi olub. Yəni insanı sevməmək. Uşaq ola bilər, qoca ola bilər, fərqi yoxdur. Yəni, insanı sevə bilməyən heç vaxt böyük sənətkar ola bilməz. Məsələn, biz Viktor Hugo-nu niyə qəlbimizə yol tapır onu yazdıqları və yaxud yenə həmişə mən qeyd edirəm bizim böyük Nizami Gəncəvini, çünki o dünyada heç kimdən aşağıda deyil. Yəni, biz böyük ürəklə onu, məsələn, Homerin, Shakespeare-in və yanında çəkə bilərik, çünki dünya özü bu adı orada çəkir. Nizaminin özünün idealları, ədalətli cəmiyyət idealları, hamısı humanizmlə bağlı, insanlıqla bağlı məsələdir və bu xeyirxahlıq da insanlığın ən ali keyfiyyətlərindən biri hesab olunub. Bütün klassik ədəbiyyat boyu, bütün böyük sənətkarlar
Bəs insanları yaxşı olmağa səsləyiblər, humanist olmağa səsləyiblər. Bütün dinlər, bütün peyğəmbərlər. Bu cür əsərlər yaranırmı günümüzdə? Bu gün biraz bayaq da qeyd elədiyim kimi, biraz sənətə baxış biraz fərqlidir. Bilirsən, yeni daha mürəkkəb texnologiyalar var. Yəni birbaşa bu yaxşı adamdır falan deyə polifonik deyə nəsr deyə bir anlayış var və o kinoda da var. Polifonik filmlər. Yəni orada konkret müsbət və mənfi qəhrəmanlar olmur. İnsan çünki rəngarəngdir. O həm müsbət, həm mənfi cəhətləri var. Yəni bizim dövrün yazıcısı daha çox bura odaklanır, amma bütün hallarda podtekst deyək də, sətiraltı deyək, bütün hallarda o insanlıq, o böyük dəyərlər sətiraltı təbliğ olunur. Yəni birbaşa yox da, indi biz durub yazsaq ki, oğul sözlərimə yaxşı qulaq az, ata nəsihət faydası olmaz, nə bilim, namərdlərlə oturma, mərdlərlə otur, belə nəsihət eləsək və yaxud adam yaxşı olsun filan, bu o qədər də oxunmaz. Yəni, günün yazıcısı birbaşa bu məsələləri birbaşa yazmır. Amma vəziyyəti ilə göstərir ki, yəni, böyük ədəbiyyatdan, ciddi ədəbiyyatdan söhbət edir. Tutaq ki, Orxan Pamuku biz götürək, Salman Rüşdini, Nabokovu götürək. Yəni, onlar birbaşa, məsələn, Turgenev kimi, Tolstoy kimi, böyük dəyəri, Hugo kimi, böyük dəyəri təbliğ edib müsbət obraz yaratmırlar. Günün sənət kriteriyası bu deyil. Ancaq onlar ümumi vəziyyəti ilə yaradırlar ki, əsərlərdə oxucu o qənaətə gəlir ki, doğrudan insan yaxşı insan olmalıdır. Yəni, ironik ədəbiyyatda da bu belədir. Ola bilər ki, insanlığa istehza eləyən bir əsər oxuyasan ki, məsələn, humanizmə istehza eləyir, yaxşı adamlığa istehza eləyir, yaxud tutaq ki, tacirə istehza eləyir. O istehza eləyən ədəbiyyatın və filmlərin içində belə ciddi əsərdirsə, onun mesajı oxucuda aşıladığı qənaət, İnsan sevgisi olmalıdır. Əks halda o ciddi ədəbiyyat, ciddi sənət olmaz və yaşamaz. Çünki bütün hallarda onu oxuyan oxucu insandır və onun içindəki o humanist duyğularla o üst-üstə oturmalıdır. Aydın, sadəcə biraz edir. Formada, ifadə tərzində Aha. fərqlər var. Aydındır. Maraqlı bir sizin çıxışlarınızı dinləyərkən bir paralel apardım. Bugün Azərbaycanda Şərif müəllim qanunların mövcudluğunu ümumiyyətlə qanunvericiliyi vurğuladı və birinci vitse prezidenti vurğuladıq ki, həyata keçirdiyi aksiyalar nə qədər humanistdir. Təbii ki, bugün qanunvericilik bazası var və əksər bütün məsələlər qanunla tənzimlənir deyə bilirik cəmiyyətimizdə. Hə. Amma mən sizə, xüsusilə Məhəbbət xanım, Seyri Şərif müəllim sizə də xatırlatmaq istəyirəm. Bir 30 il öncə, 40 il öncə bir rayonda, bir kənddə, bir ailədən əgər 3 uşaq atası anasız qalırsa, valideyn himayəsindən məhrum olurdusa, onları uşaq evinə kimsə ötürmürdü. Şükür ki, bugün dövlət var, uşaq evində və bütün uşaqlara sahib çıxır, ən yüksək səviyyədə xidmət var. Təbii ki, biz bunu inkar edəmirik. Görürsünüz, orada Amma, xeyirxahlığa ehtiyac olmur artıq. Bəli. Dövlət yiyə durursa, əslində bu dövlətin xeyirxahlığıdır. Bəli. Ancaq həm də dövlət onu etməlidir. Belə bir bu başqa bir məsələdir. Dövlət, bəli. Bu strukturdur. Azərbaycan dövlətində də bugün o imkanlar var ki, bunu edir. Bu başqa bir məsələ. Amma 30 il, 40 il öncə, bu, mən uşaq idim, xatırlayırdım ki, 3 uşaq atası anası rəhmətə gedib, 3 uşaq qaldı və əmiləri, xalaları o uşaqları internet evinə verməyiblər. O uşaqlar elə valideyn himayəsi kimi öz evlərində əminin, xalanın, qonşunun himayəsi ilə böyüyübdür. Bəli. Amma bugün nə baş verir? Biz hamımız çox pozitiv dayanışırıq bayaqdan. Bəzi nüanslar var ki, mən istəyirəm onlara da münasibət Məsələt xanım, Şərif müəllim çox gözəl dedi ki, nə olursan ol, kim olursan ol, insandan adam ola bilmirsənsə bu zor həyat bir tərzidir. Sizin dediyiniz 30 il bundan qabaq bir kənddə, bir eldə, bir obada heç bir yetim uşağı gətirib uşaq evinə verməzdilər. Qohum, əqrəbə, el, oba, bəli, təbii ki. Bugün atası yoxdur, anası var, ailə ayrılıbdır, boşanıb, məyəzəbləndir. Bəli, o uşaqları belə. Uşaqlar yenə də dövlətin uşaq evinə verməyə üstünlük verilir. Amma mən heç onu o qədər də arzulamaram. Çünki bir uşağın ailədə aldığı tərbiyə, ailədən götürdüyü... Biz heç bunu arzulamırıq. Mən sizlərdən soruşuram ki, nə ilə bağlıdır bu deqradasiya? Dövlət onsuz da etibar eləyir. Onda da uşaq evləri var idi. Regionlarda, məsələn, Qazaxda, Qubada, Lənkəranda... O zaman etibar mı yox idi? Uşaq evləri var idi onda da. Yenə də qanunumuzda o birbaşa düzünə göstəriş idi ki, ya siz, yəni, valideyn himayəsinə məhrum olmuşlar, orada yerləşdirilə bilər. Amma insanların o insanlıqları, o istiqanlıqları ki, ayıbdır, eldən obadan, mən uşağımı, yəni mənim nəslimdən olan bu uşağa baxacaq. Bəli, bəli, o vaxtı belə bir yanaşma var idi. Belə bir mental dəyər bizdə var ki, məsələn, bugün o mental dəyər var. Valideynlə qocalar evinə qoymaq bizdə çox böyük valideynləri, valideynləri sağ ola ola həmin uşaqlar yetim vəziyyətinə salınmış uşaqlar kimi uşaq evlərinə verilirlər. Mən bunu qəti qəbullanmıram. Deyirəm ki, bizim
ağsaqqallarımız keçmişdə olan o adətlərə bir daha dönüb baxsınlar və həmin uşaqları çalışıb evdə saxlasınlar. Bizim bu haqda ayrıca bir institutumuz da var. Himayədar Ailə İnstitutu. Yəni, müqavilə ilə o uşaqları götürüb saxlamalıdırlar və dövlət o uşaqları ailədə saxlandıqları üçün onlara maddi yardım göstərməli. Mən tamam başbaqa aspektdən yanaşmaq istəyirəm. Birinci onu qeyd eləmək lazımdır ki, ümumiyyətlə bu texnologiyanın həyatımıza daxil olmasından və qloballaşan dünyada yaşamağımızla əlaqədar əlbəttə ki, dəyərlər aşınıb. Bunu biz inkar etmirik. Biz sadəcə olaraq bayaq pozitiv danışmağımız ondan ibarət idi ki, biz cəmiyyətdə əgər siz kiməsə yaxınlaşıb desəz ki, mənim yol pulum yoxdur və mənə bir tutam ki, metroda getmək istəyirəm və yaxud da evimi aparmağa bir çörəyim yoxdur, sizə hər hansı bir mağazadan və yaxud da yoldan keçən sizə yol pulunuzu da verəcək və yaxud da bir çörəy alıb verəcək. Bizim yanaşmamız bundan ibarət idi, amma ümumilikdə biz əlbəttə ki, biz dünyadan ayrı deyilik, təcrid deyilik və bizdə də mənə ümumiyyətlə dəyərlərin aşınma prosesi gedir və biz bugün hamımız cəmiyyət olaraq ona köklənmişik ki, bu dəyərləri nə dərəcədə qoruya bilərik ki, gələcək bu dəyərləri bizdən sonra heç olmasa özündən sonraki nəsillərə ötürə bilsin. Və əlbəttə ki, bugün müstəqil ölkə olaraq Azərbaycan həm də Sovet belə deyək də imperiyasının tərkibindən ayrıldıqdan sonra Azərbaycanda düzdür, müstəqilin ilk illərində böhran var idi və daha sonra belə deyək də Ulu Öndərin hakimiyyəti gəlməsindən sonra Azərbaycan əlbəttə ki, vəziyyəti toparladı və inkişafa doğru belə deyək və yüksək islahatlar bir proqramına da son zamanlarda keçmişik ki, insanların belə deyək həyat keyfiyyəti baxımından və əlbəttə ki, inkişaf edən dünyada Azərbaycan qanunvericiliyi də təkmilləşməyə başladı. Artıq dövlət, hətta yaxın qohumun belə, əgər həyat şəraiti, həyat keyfiyyəti cavab vermirsə, o uşağı ailəyə etibar eləmir. Valideynlər yoxsa və bundan ötürü bütün icra hakimiyyətlər yanında yetkinlik yaşına çatmalar üzrə orqan fəaliyyət göstərir, eləcə də digər qurumlar. O zaman başqa bir sual çıxır. Nədən o zaman insanlar öz doğmasına, əmisinə, xalasına, birbirinə etibar edir? Mətəmət xanım, mən çox özür istəyərək. Etibar edəmirik. Bu da dəyərlərin aşılanması ilə mi bağlıdır? Əlbəttə ki, çünki biz dünya transformasiya olduqca, inkişaf etdikcə müəyyən mənimdə həm qazanırıq, həm itirdik. Bizim itirdiyimiz daha çox mənəvi dəyərlər. Mən qətiyyən hörmətli deputatımızın dediyi o ifadəni qəbul edirəm. İnstitut var, Himayədar Ailə İnstitutu. Amma heç bir icra hakimiyyəti bugünə qədər onun nizamnaməsini qəbul edib, həm Himayədar Ailə Azərbaycan Respublikasında fəaliyyət göstərmir. Himayədar Ailə sözü nə deməkdir? Bu xeyriyyətçiliyin ən gözəl bir fonudur. Həmin uşaqlar dövlət tərəfindən maddi yardım göstərilməklə ailələrdə saxlanılır. Bu uşaqların ailələrdə saxlanmasına çox böyük ehtiyacları var. Mən buradan özümü tutub fürsətdən istifadə edərək iş adamlarımıza da müraciət etmək istəyirəm. Heç nədən qorxmasınlar, ehtiyacı olan insanlara əl tutsunlar, yardım eləsinlər. Bax, onda siz əsl iş adamları olacaqsınız. Bugünə qədər 2000-ci ildə qanunvericilikdə patronat ailə olan sözü, himayədar ailə sözü ilə əvəz edildi, amma heç bir icra hakimiyyətində belə bir institut fəaliyyət göstərmir. Ola bilər icra hakimiyyətində hər hansı bir institut fəaliyyət göstərmir, amma sonra qanun dediyim nümunə var. Uşaqların ailələrə verilməsi, bununla bağlı qərar da var, qanunvericilik bazası da var. Qanun var, amma heç bir uşaq ailələrə verilib, müqavilə bağlanıb və həmin ailələrə sosial yardım göstərilmir. İcrasında problem yoxdur, hörmətli yazarımız. Ümumiyyətlə icra olunmur. Ən ağırda yerimizdir bizim. Bax, bu xeyriyyətçiliyin ən gözəl nümunəsidir. Çünki bizim qadınlar, nəinki öz doğduqları... Məncə də uşaqlarla bağlı ən ideal variant, dövlət dəstək verir, ailədə qalır. Ona qəti olaraq yanaşılmır. Amerikada görün, neçə illər bundan qabaq ölkəsində işsizliyin qarşısını almaq üçün hətta Azərbaycandan gedən uşaqlar ailələrə qəbul edilirdi. Onlar dövlət tərəfindən nə qədər güzəşlərlə təmin edirdilər. Amma bizim bu institut Sovet dövründə də fəaliyyət göstərmədi. İndi biz müstəqilik demədik, bizə Rus mani olur. Bugün də o institut fəaliyyət göstərmir. Himayəçiliyin ən gözəl məğzi və nümunəsi olan bu institut Azərbaycan Respublikasında bugün fəaliyyət göstərmir. Mən başqa formada demək istəyirdim. Əslində, yetkinlik yaşına çatmayanlar üzrə orqanda işləyən mütəxəssislər daha çox onların həmən ailələrdə tutam ki, valideynləri əgər itiribsə və yaxud da xalanın, əminin himayəsində qalıbsa, onların həyat keyfiyyətini ölçür və əgər o ailədə uşağın qalmağı maddi və mənəvi baxımdan mümkündürsə və təbii ki, burada psixoloq məsləhətdə mütləq rəyi nəzərə alır.
mümkündürsə qəyyumluq verilir həmən qohumlara və həmən qohumların qəyyumluğu altında uşaqlar böyüyür və həmin qəyyumlar dövlət tərəfindən müəyyən bir müavinət alınır. Bundan başqa da Azərbaycanda bilirsiniz ki, uşaqlar internatlara, uşaq evlərinə, eləcə də Ulu Öndər Heydər Əliyevin, belə deyək, mən düşünürəm ki, sosial sahədəki ən mükəmməl etdiyi layihələrdən biri də sol uşaq kəndlərinin yaradılmasıdır. Bəli. Ki, bu Gəncədə və Bakıda fəaliyyət göstərir və orada bir seçilmiş ana və 8-ə qədər uşaq olur. Biz özümüz də olub ki, müəyyən zamanlarda biz müəyyən uşaqları götürüb sos kəndlərinə vermişik və həmən o sos kəndlərdə uşaqların kifayət qədər keyfiyyətli həyat şəraiti var və təhsilləri təmin olunur. Doğru. Hər bir şəkildə. Və mən, bilirsiniz, biz cəmiyyət olaraq cəmiyyətin hər bir fərdini qoruya bilmərik və yaxud onlara %100 keyfiyyətli bir həyat şəraitindən təmin etmək bu ideal bir cəmiyyətdir və heç bir dünyanın heç bir yerində, heç bir dövlətdə bəli. İdeal cəmiyyət bəli, yoxdur. Bəli, haqlısınız. Əslində siz biraz öncə deyəndə ki, küçədə çıxsın birisi, yol pulu desim yoxdur, su içməyə, yemək pulum yoxdur. Hər kəs ona həssas yanaşır. Bu etiraf edək. Bizim cəmiyyətin baxımından çox humanistdir. Sosial şəbəkələrdə yayılmışdı. Uşaq küçədə televizora çox sevgi ilə baxmışdı. Uşaq ekrana baxır. Mağaza. Və həmən mağaza hədiyyə eləmişdi uşaq. Belə gözəl nümunə. İqlimlə, coğrafiya ilə bağlı istiqanlılıq anlayışı var. Yəni, qərb iqlim də soyuqdur, insanların təbiətində də. Təbiət insana təsir edir. Yəni, o demək deyil onlar pisdilər. Bəzən bunu biz doğru anlamırıq. Onlar o cürdülər. Yəni, bizim milli xüsusiyyətimiz, coğrafi xüsusiyyətimiz budur ki, biz istiqanlı millətik. Yəni, bu da emosiya təsir edir, adam yanımcılıq əmələ gətirir insanlarda. Şair xalq nədir? Şairlik bizdə niyə çoxdur? Yəni, o istiqanlılıqdan, qaynaqdan irəli gəlir. Yəni, birinin halına yana bilirik, yanımcılıq var. Başqasının dərdini özümüzünkiləşdirə bilirik. Qərbdə biraz insanlar fərqlidirlər o coğrafiyaya uyğun. O demək deyil, biz yaxşıyıq, onlar pisdir. Bütün çıxışlarda səsləndi ki, xeyriyyəçilik də bir ənənədir və xeyriyyəçilik də mənəvi dəyərdir. Və sonra xanım az öncə çıxışında qeyd etdi ki, təbii ki, qloballaşmaya uyğun olaraq baş verən hadisələrin fonunda aşınmalar bizdə də var. Bu baxımdan mən istərdim ki, vaxtımız məhduddur, amma son olaraq QHT sektorunun nümayəndəsinə Nigar xanıma üz tutdum. Bilavasitə gənclərlə işləyən bir ictimai birliyin rəhbəri olduğu üçün, özü də daha gənc olduğu üçün maraqlıdır ki, bax bu aşınmaların cəmiyyətdə bizi biz edən dəyərlər var. Bütün toplumlar əslində var edən dəyərlər mövcuddur. Bizi də biz edən dəyərləri qorumaq, onları bizdən sonrakı nəsillərə, gələcək nəsillərə çatdırılması üçün bizim üzərimizə düşən məsuliyyətin öhdəsindən necə gəlməliyik ki, bax, bu qloballaşmanın fəsadlarından daha az zərərlə çıxaq? Ümumiyyətcə, mən bir şey qeyd edeyim ki, qloballaşmadan qaçmaq və onun fəsadlarından qaçmaq qeyri-mümkündür. Gec ya tez biz bundan üz-üzə qalacağıq. Amma gənclərə gəlincə isə, vallahi mən yenə deyəcəksiniz ki, çox optimist danışır. Amma doğrudan da bu yaxında 212 nəfərdən müsahibə aldım. Ölkədə böyük bir festival keçiriləcək bu festivalın regionlarda. Bu festivalın könüllü müraciət edən gənclər var idi. İnanın ki, o qədər savadlı, ağıllı, təşəbbüskar, çoxsaylı könüllü fəaliyyəti olan gənclər var idi ki, sözün əsl mənasını necə deyirlər, insan ürəyi dağa dönür ki, ölkənin gələcəyi, baxın, bulardı. Təbii ki, mənfi hallar var, təbii ki, xoşa gəlməz hallar var, bu da qaçınılmazdır. Sonra xam qeyd elədi ki, ideal cəmiyyət yoxdur, təbii ki, ideal gənclik də yoxdur. Gənclik elə rəngarəngdir, təbii ki, gənclik seçimlərlə doludur. Ona görə mən düşünürəm ki, doğrudan da biz təhsil sahəsində irəliləyişlər əldə etdiyimiz müddətcə, gənclər sektorunda, gənclərin hər tərəfli inkişafı istiqamətində, düzgün mariflənməsi istiqamətində, düzgün ideoloji tərbiyəsi istiqamətində doğru addımları atmağa davam etdiyimiz müddətcə mən düşünürəm ki, bu dəyərlər gələcək nəslə ötürüləcək. Amma çox üzr istəyirəm, hörmətli yazarımızın da qeyd elədiyi kimi, bəzi dəyərlər, bəzi yanaşmalar var ki, onların sıradan çıxması da təbiidir. Çünki biz qeyd olunduğu kimi dünyadan təcrid deyilik və ona görə bizim də dəyişməyimiz və müasirliyə adaptasiya olmağımız vacibdir. Bəli, haqlısınız. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun ki, gəldiniz. Çox dəyərli fikirlərinizi burada səsləndirdiniz tamaşaçılarımızın qarşısında. Əlbəttə ki, mən də tamaşaçılarımızla sağollaşıram. Və əlbəttə ki, xeyriyyəçiliyimizi, humanizmimizi, mərhəmətliyimizi, nəcibliyimizi, nəhayət alicənablığımızı qorumaq ümidi ilə sizinlə sağollaşıram. Salamat qalın.